Bu ölkələrdə erməni lobisi, erməni diaspor təşkilatları kifayət qədər aktivdirlər. Və həmin ölkələrdə keçiriləcək seçkilərdə ermənilərin dəstək verdiyi, erməni lobi təşkilatlarının, diaspor təşkilatlarının dəstək verdiyi siyasilərin öz maraqları olur ki, həmin dəstəkdən istifadə eləsinlər, həmin dəstəkdən yararlansınlar və bu fonda Azərbaycana düşmən Ermənistana dost mövqeyi sərgiləməklərinin şahidi olacaq. Təcrübədə bunu biz dəfələrlə görmüşük və əslində o proses başlayıbdır. Macronun yürütdüyü siyasət tərkibinin hissələrindən biri də elə odur. Eyni zamanda digər Avropalı siyasətçilərin, eləcə də digər hansı ölkələrdəki seçkilər keçirilməsi nəzərdə tutulub, Amerika Birləşmiş Ştatları olsun və digərləri olsun, orada da əslində ermənilərə reverans etmək fikrində olan o siyasilərin sayları bəllidir və onların atacaqları addımlar da bəri başdan görünür. Ermənilərə daha çox dəstək verməyə çalışacaqlar ki, yerli erməni lobbilərinin, diaspor təşkilatlarının səslərindən yararlansınlar. Və biz bu prosesi davamlı olaraq izləyəcəyik. Ona görə də təbii ki, Elxan bəy çox doğru dedi ki, mənim də fikrim ondan ibarətdir ki, vasitəçisiz danışıqların aparılması daha məqbuldur. Çünki vasitəçilərin dəstəyi ilə, onların proqramı ilə aparılan danışıqların faktiki olaraq heç bir nəticəsi olmayıbdır. Biz elə istər ATƏT-in Minsk qrupu xatırladıldı burada 30 ilə yaxın müddət ərzində, faktiki olaraq cinayətkarcasına fəaliyyət göstərirdi bu qrup. Əslində, Azərbaycan torpaqlarını vaxt ötdükcə, zaman ötdükcə, nə zamansa ermənilərin xeyrinə rəsmiləşdirmək siyasəti yürüdülübdür. Və ondan sonraki dönəmdə də, 2-ci Qarabağ savaşından sonra vasitəçilərin apardığı, onların vasitəçiliyi ilə aparılan danışıqlar da faktiki heç bir nəticəyə hasil olmayıbdır. Və biz elə öz gücümüzə, öz imkanlarımız hesabına həm BMT qətnamələrini icra eləmişik, həm elə 10 noyabr bəyannaməsində nəzərdə tutulan müddəaları öz gücümüzə reallaşdırmışıq. Ona görə də ermənilər onun fərqində olmalıdırlar ki, bu gün ermənilər təbii ki, vasitəçisiz danışıqlara oturmaq istəmirlər. Erməni camiyəsində belə bir fikir var ki, Azərbaycanla yüz-yüzə oturacaqları təqdirdə kənar vasitəçilərin, yəni əslində kənar ağalarının prosesdə iştirak etməyəcəyi təqdirdə, beynəlxalq mexanizmlə onların hansısa bir qoruyucu təbəqələri olmayacağı təqdirdə Azərbaycan daha çox məsələlərə nail ola bilər və daha çox itkilərə məruz qala bilərlər deyə belə bir qorxu var erməni cəmiyyətində və bir çox hallarda da açıq ifadə edirlər bunu. Elə Qarabağ məsələsi ilə bağlı da yeri gəlmişkən onu deyim ki, erməni cəmiyyətində son dönəmlərdə bir qədər də biz bu revanşist addımların, revanşist fikirlərin cücərməsinin şahidi oluruq. Bu günləri Ermənistan baş naziri video format şəklində həm Ermənistan daxili, həm də erməni kənarda olan diaspor nümayəndələri üçün video sorğu keçirir, müsahibə verir, sorğulara cavablandırır və həmin o hələ sona yetməyibdir, məlumatlarımız gəlməkdədir və o səslənən fikirlərin içərisində də yenidən Qarabağdan gedən ermənilərin geri qayıtmaq məsələsi gündəmdədir. Bugündən başlayıbdır erməni parlamentində bir fraksiyanın dəstəyi ilə qanunverici təşəbbüsü irəli sürülübdür bir müddət bundan əvvəl bilirsiniz. Həmin qanunverici təşəbbüsünün nəticələri ilə bağlı dinləmələr keçirilməkdədir və qanunverici təşəbbüsü özündə nəyə ehtiva edir? Ona ehtiva edir ki, Qarabağın Artsaq onlar adlandırırlar. Başqa dövlətin ərazisi hesab olunması ilə bağlı bir cinayət məsuliyyəti nəzərdə tutulsun. Yəni, kim o fikri səsləndirərsə. Eyni zamanda ikinci məsələ diqqətimdən qaçdı, ola bilər ki. Yəni, konkret olaraq erməni cəmiyyətində revanşist fikirlər davam etməkdədir və bu vasitəçilik missiyasını özünün üzərinə götürən tərəflərində bəyək qeyd elədiyim kimi, özlərinin siyasi-iqtisadi maraqları var deyə danışıqlar nəticəsiz yekunlaşır.